Bismillahirrahmanirrahim. Qardaşlar sual verir ki, həqiq kəsməyin hökmü nədir? Və bir də kəsidən həqiq kəsmək varmı? Cavabı belədir ki, bu məsələdə fəqihlər 3 qrupa bölünmüşlər. 1-ci rəy cəmrurun, yəni əksər alimlərin rəyidir. Onlar doğulmuş körpə üçün qoc kəsməyin sünnə müəqqəddə təəkid olunmuş sünnət. Yəni vacibə yaxın sünnət olduğunu demişlər. Mən doğru rəydə buradır. Buray əksər sahabelərin, o cümlədən İbn Abbas, İbn Ömər, Ayşa, Fatimə və digərlərinin rəyidir. Həminsinin əksər təbiinin məzəhlərdən də Malikilərin, Şafiilərin rəyi, hətta belə Ənbəli məzəbindəki məşhur rəydir. İkinci rəy Zahirlərin rəyidir. Onların fikrincə əyək kəsmək vacibdir, fərzdir. Qeyd edək ki, bu Cümhurun rəyinə müxalif olan zəif rəydir. Və nihayet üçüncü rəy Hənəfilərin rəyidir. Onların fikrincə əyək kəsmək müstəhəbdir. İstəsə kəsə bilər, istəsə kəsməyə bilər. Qeyd edək ki, bu rəy ümumi şəkildə Cümhurun rəyinə yaxındır. Cümhurun isnad etdiyi hədislər isə bunlardır. 1-ci hədis. Rəvayət edilir ki, Salman ibn Amr radiyallahu demişdir: "Mən Peyğəmbər sallallahu əleyhi və səlləmin belə dediyini eşitmişəm: Doğulmuş körpə üçün qoç kəsilməlidir. Elə isə onun üçün qoç kəsin." Bu hədisi Buxari, Abu Davud, Tirmizi, Nesai və İbn Mace rəvayət etmişdir. İkinci hədis. Semura radiyallahu nə rivayet edir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir: "Hər bir doğulmuş körpə öz qoçunun qirovudur. O qoç ki, onun üçün 7-ci günündə kəsilir." Bu hədisi də Abu Davud, Tirmizi, Nesai, İbn Mace, Əhməd Bəhqi və Hakim rivayet etmişdir. Hədisə hədis. 3-cü hədis Aişədən radiyallahu anhdan rivayet edilir. Peygamber sallallahu aleyhi ve sellem həmin hədisdə demişdir: Oğlan uşağı üçün 6 aya yetişmiş 2 qoç, qız uşağı üçün isə 1 qoç kəsilməlidir. Bu hədisi Tirmizi, Əhməd ibn Hibban və Bəhqi rivayet etmişdir. Bu hədis də səhihdir. Həmin hədisin digər isnadında Elə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bizə oğlan uşağı üçün 2, qız uşağı üçün isə 1 qos kəsməyi əmr etmişdir. Bu hədisi Nasai, Ahmad, İbn Mace, İbn Hibban zərcuətən rivayət etmişdir. Hədis səhidir. Yenə bir hədisdə rivayət edilir ki, Umm Kurr el-Kaəbiə Peyğəmbər sallallahu əleyhi və səlləm-dən əqiqə barədə soruşmuş, o da ona belə cavab vermişdir. Oğlan uşağı üçün 2 qoyun, qız uşağı üçün isə 1 qoyun kəsilməlidir. Bu qoyunların erkək və ya dişi olmasının zərəri yoxdur. Bu hədisi də Əhməd və Tirmizi rivayet etmişdir. Hədis səhih hədisdir. Və nihayet İbn Abbas radiyallahu anh rivayet etdi ki, peyğəmbər sallallahu əleyhi və səlləm Həsən və Hüseyn üçün əhiq kəsmişdir. Bu hadisə də Nesai, Ahmed etbaran rivayet etmişdir. Hadis sahihdir. Həmsinin qeyd edəki İbn Kudame, rahimehullah, Abu Zinaddan icmanın burayda olduğunu nəql etmişdir. Bu hadislərdən fəqihlər əciyin sünn-i müakked olduğunu demişlər. Üstelik Dağiların rəyinə görə uşaq üçün kəsilən qurbanlıq heyvan çörpənin 7-ci günündə yaxud 14 və ya da 21-ci günündə kəsilir. Oçı qaldı, keçi kəsməyin cəyiz olub olmamasına həqiqətə kəsi kəsmək cəyizdir. Qoyndan da fərqi ondadır ki, qoyunun yaşı 6 aydan aşağı olmamalı, kesininki isə 1 ildən aşağı olmamalı. Əlavə olaraq bir məsələyə də toxunmaq istəyirik. Əgər uşaq ölü doğulmuşdursa, bu halda onun üçün əqiq kəsmək lazım deyil. Əgər uşaq doğulduqdan sonra 7-ci gününə qədər vəfat etmişdirsə, o halda onun üçün əqiq kəsmək sünnədir. Və əgər uşaq 8-ci günündə və ya bundan sonrakı günlərdə vəfat etmişdirsə, o halda onun üçün əqiq kəsilməlidir. Aleykum salam. ورحمه الله وبركاته